Bu gazı biz niye bu kıymete alırız kardeş? Ha bize mügayesede gösterirler. Gürcistan'da filan kıymetli, Türkiye'de filan kıymetli, Avrupa'da filan kıymet, bizde filan. Kardeş, Gürcistan'da, Ermenistan'da, Türkiye'de gaz çıkmıyor. Bizim özümüzden çıkıyor. Çıkmıyor tabii. Gürcistan'da, Ermenistan'da, Türkiye'de BP Alınmıyor. yan materyal kimi il ərzində səfələmsə 2 milyon kubmetri havayı vermir dövlətinə ki sən deyəsən o elədi. Veyahut da Avropadakı aylık 15 min Avro gəliri yoxdur ki, sən onun qazın pulu gətirib deyəsən ki, müqayisədə bizdə ucuzdur. Yəni bu məsələlərdə vətəndaşların rifahınısa deyirlər ki, büdcəmizin 42% sosial yönümlüdür. Yəni vətəndaşlar deyim bu sosial yönümlü nə deməkdir? Yəni güya ki vətəndaşların vəziyyətinin yaxşılaşdırılması, uşaq pulu, pensiyalar, tibbi, səhiyyəsi, təhsilinə ayrılır da. Yəni gəlir gətirməyən sosial insanların rifahının yaxşılaşdırılmasıdır. Gəlin 3 il bundan qabaqki vəziyyətə baxaq. 4 il bundan qabaqki vəziyyətə baxaq. 5 il bundan qabaqki vəziyyətə baxaq. Axırıncı prezident seçkilərindən bu prezident seçkiləri olan məsafəyə baxaq. Görək insanların vəziyyəti yaxşılaşıb, ağırlaşıb. Görək əhalinin sayı artıb, azalıb. Hamımız bilir ki, böhran dönəmlərində əhalinin sayı artmır. Düzdür? Gəlin baxaq, boşanmaların sayı artıb, azalıb. Hamımız bilir ki, Rifat dönemində boşanmaların sayı az olur, aclıqda çox olur. Çünki kasıbçılıqda, problemlərdə, dərddə, kədərdə insanlar. Yəni, hər məsələdə problemlər. Artıq insanlar o əlillik məsələsini qaldırmırlar. Ümitlərini üzüblər. Çünki o artıq qədər hüquqa Sahil Babayevin S, B hərfi gələndə artıq insanlar susur. Deyir qardaş, xeyri yoxdur. Veteranlar, pensiyatçılar, 65 çatmır. Baxın, dünya özlərinin etiraf elədiyinə görə, kişilərin 45% 65 yaşa çatmır. Ha bu yazıq kişi pensiya almasın.